Əssalamualeyküm, əziz izləyicilər. Dədə Ələsgərin İmamlar şeirində belə bir bənd var. Qərib İmam Rıza Xorasan şahı, sidq ilə çağıran heç çəkməz ahı. Məhəmməd tağıdır aləm pənahı, ona qurban dedim bu canı səri. Dədənin canını qurban verdiyi Məhəmməd tağı əleyhissalam 9-cu imamımızdır. Bugün onun anım günüdür. Nəzərimə onun uşaqlıqda başına gəldiyi bir əhvalat sataşdı. Çox ibrətəmizdir. Deyir, Xəlifə Məmun qoşunla yoldan keçirmiş. Uşaqlar da yoldan dərhal dağılır. Bir nəfər uşaqsa yerindən tərpənmir. Xəlifə yaxınlaşır uşaqdan soruşur ki, ay uşaq, sən niyə yoldan çıxmadın? Bəlkə gələn bu xəlifəni saymadın. Uşaq nə cavab versə yaxşıdır. Yolumuz dar deyil ki, sənə yol açım. Bir xəta eləmədim ki, mən səndən qaçım. Xəlifə deyir, heç güman etmirəm ki, sən günahsız bir şəxsə də cəza verərsən. Bu məğrur uşaq gələcəyin İmamı Məhəmməd Təqi əleyhissalam idi. Onun belə bir kəlamı var, ibrətəmiz. Kim Allahdan qorxarsa, insanlar ondan qorxar. Kim Allaha itaət etsə, insanlar ona itaət edər. Nə deməkdir bu hədisin mənası? Burada əlbəttə qorxu mənfi duyğu deyil. Allahdan qorxu möminlərin şüarıdır, təqva şüarıdır. Yəni, Allahın əmrlərinə itaət etmək, təqva yol tutub getmək, ədalətli, paklığı, mərhəmətliyi, səxavəti özünə şüar bilmək. Belə bir şəxsə də əlbəttə cəmiyyətdə hörmət, etimad edərlər. O insanların sevgisini qazanar. Özünün davranışı ilə, əxlaqı ilə, ədəbi ilə Allahın gözəl bir bəndəsi ilahi hikmət dayısına çevirilər. Əlbəttə, belə insanın da şəxsiyyətinə etibar edilər. Sözünə, mövqeyinə qulaq asarlar. İnsanlara mənəvi, ruhani rəhbər olar. İnsanların ona itaət etməsi o mənadadır. Əlbəttə, zərgərini zərgər bilər. Allahdan uzaq şay insanlar bunları qədrinə bilə bilməz. Ümumiyyətlə, bu qorxu nə deməkdir? Bəzən çox sual olunur, Allahdan qorxmalıyıq mı? Axı, biz gəl Allahı sevək, nə üçün qorxuruq? Əlbəttə, insan ona zərər verir şeydən qorxur, çəkinir. Amma Allahın zatı mütləq gözəllikdir, mütləq xeyirdir, mütləq kamillikdir, mütləq sevgidir. Necə o zatdan qorxumuz ola bilər? Əlbəttə, insan Allahın zatından qorxmaz. Sevgidən niyə qorxa bilərsən? Səni yaradandan qorxu, zatından qorxu deyil. Ondan qorxu hər şeydən əvvəl onun ədalətindən qorxudur. Yəni, hər şeyi görən və bilən, hər şeydən xəbərdar olan yaradan qarşısında bir məsuliyyət qorxusudur. Bu qorxu təqva, paklıq yolunun başlanğıcıdır. Yəni, bilirsən ki, sənin hərəkətlərin izlənir, səni hər an görür yaradan. Sən başqasına zülm etməzsən, günahlara yol verməzsən, Allahın əmrlərindən çıxmazsan. Deməli, onun ədalətindən qorxmaq, zatından qorxmaq deyil, sevgidən qorxmaq deyil əlbəttə. Öz günahlarından qorxmaqdır. Öz günahlarının nəticəsindən qorxmaqdır. Burada bir məsuliyyət qorxusudur bu. Bu, haqq yolunun başlanğıcıdır. Cəhənnəm qorxusudur burada əslində qalsa. İnsan əməllərinə görə cəhənnəmə düşə bilər və cənnəti itirə bilər. Cəhənnəmdən qorxu, cənnəti itirmək qorxusudur bu. Əlbəttə, bu qorxu insanın ruhuna böyük təsiri var. Günahlardan çəkinmələ insan paklik yoluna çıxır. Nəhayət Allahın razılığına yetişə bilər. İnsan başa düşməlidir ki, zülm eləmə, çünki başqasının haqqını tapdalasan, mütləq əvəz gələcəkdir. Məsuliyyət qorxusu insanın qanında olmalıdır, canında olmalıdır. Bu bir qorxunun bir çalarıdır. Bir qorxu da var ki, Allah yaxından tanımaq istəyənlərin, ariflərin qorxusudur. Ariflər kimi sevirlər? Allahdan başqa heç kimi sevmirlər, öz yaradanını sevirlər.
Onlar da yaxşı yoluna çıxıblar, amma sevdiklərinin nəzərindən düşmək qorxusu yaşayırlar. Onu razı salmağa çalışırlar, pislikdən çəkinirlər ki, bu sevgiyə layiq olsunlar. Çünki ilahi nemətləri tanıyırlar. Allahın onlara yaxınlığını bilirlər. Bu nemətlər qarşısında, bu yaxınlıq qarşısında onlar məsuliyyətin daha yüksək pilləsinə yetişirlər. Başa düşürlər ki, bu sevgiyə layiq olmalıyıq. Sevgisinə, bu sevgiyə layiq olmamaq qorxusu var burada. Burada cənnət, cəhənnəm qorxusu yox. Cənnətin əldən çıxması, cəhənnəmdən qorxu yox. Allah sevgisinə layiq olmamaq qorxusu. Sevdiyinin nəzərindən düşmək qorxusu var. Yəni, insan Allah'a yaxından tanıdıqca, onun əzəmətini, qüdrətini dərk elədikcə, ürəkdə bir titrəyiş, xəşyət deyirlər, buna yaranır. Bu baxımdan müqəddəslərin qorxusu, peyğəmbərlər, imamların qorxusu xüsusi bir mərhələdir. Quranda Fatih Surəsi 28-ci ayədə buyurur ki, Allahdan ancaq alimlər qorxar. Alimlər Allah'ı yaxından tanıyanlara deyirlər. Yeryüzünün alimi indi İmam Zaman ağadır, hər şeyi bilən, Allahın yerdə nümayəndəsidir. Bu qorxu Allahın əzəmətini daha yaxından dərk etməkdən yaranan qorxudur. Allah əzəmətin ucalığın qarşısında əriməkdir. Əriməkdir və heç də təsadüfən deməmişdir ki, İmam Əli Əleyhisselam Nəhşə Balğada buyurur ki, ey Rəbbim, səni tanıdım və sənə sevgi ilə ibadət edirəm. Lakin səni tanıdıqca öz acizliyimə daha çox bələd oldum. Yəni, Allahın əzəmətini, o böyüklüyünü o qədər yaxından dərk edirlər ki, o qədər yaxından tanırlar ki, o böyüklüyü, ucalığı. Özlərinin nə qədər kamil olsalar belə, onun qarşısına acizliyini dərk edirlər. O ucalığı, əzəməti gərək dərk eləsin, əlbəttə. Hər kəsin öz dərki var axı. Məsumlarımız, müqəddəslərimiz günahsızlar, elmdə kamillər, təqvanın yüksək dərəcələrindədir, amma onlar ən çox qorxuya, ən böyük təqvaya malikdirlər. İmam Səccad Əleyhisselam nə buyurur? Sənin rəhmətinə ümidim sonsuzdur, amma sənə qarşı sayğısızdan qorxuram. İmam Səccad Əleyhisselam dəstəmaz alanda titriyərdi. Deyirlər, ağa sizə nə olub? Deyirdi, vay sənin hanıqa, görmürsən kimin qarşısında dəstəmaz alıram, kimin qarşısında ibadətə hazırlaşıram. Yəni, o əzəməti necə hiss edilmiş yaxından. Nə qədər yaxından tanısan, əzəmət sahibini bir o qədər qəlbində o titrəyiş olar. O əzəmət sonsuzluq qarşısında, sonsuz kamillik, gözəllik qarşısında özünü aciz hesab edərsən. Bu həqiqi bəndəli zirvəsidir. Müqəddəslərimizin qorxusu bax belə bir qorxuydu. Necə İmam Hüseyin Əleyhisselam buyurub Ərəfə duasında, İlahi səndən qorxuram. Çünki səni sevirəm. Səni itirmək qorxusu məni sarsıdır. Baxın, ona görə də o əzəmət qarşısında müqəddəslərimiz daima səcdə edərlər, daima hönkürüb ağlayarlar, daima rükuda, səcdə qiyamda olarlar. Daha çox yalvararlar. İndi bəzən bizlərin arasında var, deyir ki, ürəyim təmiz olsun, ibadətə ehtiyacım yoxdur. Çünki öz yaradanı layiqincə tanımamışıq. Öz yaradanı layiqincə tanısaydıq, onda Rəsulullah, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem kimi deyərdik ki, ən çox Rəbbimizdən qorxan mənəm. Həmən bu qorxu ki, yəni dərkdən doğan qorxudur. Əzəməti dərk etməkdən qalan qorxudur. O qədər rüku səcdə qiyam edər ki, ayaqları şişərdi. Və beləliklə, Allah bizi də öz qəlbinə sevgisini salsın, ürəyimizi paklasın, təmizləsin, bizi nəzərdən düşmək qorxusu ilə yaşasın. O nemətlər müqabilində biz də şükür edə bilək və onun sevgisinə layiq olaraq inşallah Allah sevgi ilə yaşasın siz dostlar. Allah amanda.